Salam, sizinlə bu dərsimizdə xəritələr haqqında danışacağıq. Deyə bilərsinizmi ki, xəritələrdən hansı məlumatları almaq olar? Doğrudur, xəritələrdən ölkələrin, iri şəhərlərin, çayların, göllərin, dağların, düzənliklərin və ən əhəmiyyətli yolların yerlərini öyrənmək olar. Bilirsinizmi, ilk coğrafiya xəritəsinin müəllifi Eratosfen olmuşdu. O, öz xəritəsində Avropanın cənubunu, Afrikanın şimalını və Asiyanın cənub-qərb hissəsini təsvir etmişdi. Bu ərazilər həmin dövrdə qədim dünya adlandırılırdı. Qədimdə insanlar səyahət zamanı getdik əraziləri təsvir etməklə ilkin xəritələri yaratmağa başladılar. Doğrudur ki, xəritə coğrafiyanın ikinci dilidir. Ona görə də günümüzdə xəritələrin əhəmiyyəti çox böyükdür. Məsələn, təyyarə, gəmi və turistlərin hərəkəti zamanı müxtəlif xəritələrdən istifadə olunur. Xəritələr müxtəlif qruplara bölünür. Ərazi əhatə etməsinə görə, miqyasına görə xəritələr, tematik, yəni məzmununa görə xəritələr. Xəritələr ərazi əhatə etməsinə görə 3 cür olur. Dünya və yarımkürələr xəritəsi, materik və okeanların xəritəsi, dövlətlər və onların hissələrinin xəritəsi. Xəritələr həmçinin miqyasına görə 3 cür olur. Kiçik miqyaslı, orta miqyaslı və böyük miqyaslı xəritələr. Hər hansı bir hadisənin təsvir olunduğu xəritələr tematik xəritələr adlanır. Məsələn, yol xəritəsi, siyasi xəritə, torpaq xəritəsi və iqlim xəritəsi. Xəritələr müxtəlif məzmunlu olmasına baxmayaraq, onların ümumi cəhətləri də vardır. Xəritələrin ortaq xüsusiyyətləri bunlardır. Əraziləri kiçik təsvir olunur, paralel və meridianlar çəkilir, şərti işarələrdən istifadə olunur, hər hansı miqyasda tərtib olunur. Xəritələr rəngsiz çəkilə bilər. Belə xəritələr kontur xəritələr adlanır. Kontur xəritələrdə dövlət və rayonlar müxtəlif çalarlarla rəngləndiyində siyasi xəritələr meydana gəlir. Siyasi xəritələrdə ölkələrin paytaxtı və iri şəhərlər qeyd edilir. Xəritədə dağlar qəhvəyi, düzənliklər yaşıl və sarı, okean və dənizlər isə mavi rənglərlə göstərilir. Belə xəritələr fiziki xəritələr. Xəritələrdə qəhvəyi rəngin tündləşməsi hündürlüyün artmasını göstərir. Göy rəngin tündləşməsi isə dərinliyin artmasını göstərir. Qlobus təhrifsiz təsvir olunsa da, bəzi cəhətləri xəritədən geri qalır. Belə ki, daşınması çətindir, düzəldilməsi baha başa gəlir və eyni vaxtda hər tərəfi görünmür. Müxtəlif məzmunlu xəritələr atlaslarda toplanır. Atlaslar da xəritələr kimi qruplaşdırılır. Deməli, müxtəlif məzmunlu xəritələrin toplusu atlas adlanır. Bu dərsimizdə belə nəticəyə gəldik ki, coğrafiya xəritəsi yer səthinin çox kiçildilmiş, ümumiləşdirilmiş, şərti işarələrlə təsviridir. Gəlin bu dərsimizdə nə öyrəndiyimizə nəzər yetirək. Dünyada ilk xəritənin tərtib olunmasının Eratosfenə məxsus olmasını, müxtəlif məzmunlu xəritələr olmasını, fiziki, siyasi və kontur xəritələrin əhəmiyyətini, qlobus xəritə və atlasın ortaq xüsusiyyətlərini, coğrafiya xəritəsinin günümüzdə mühüm əhəmiyyətini. Sağ olun, gələn dərslərimizdə görüşənədək.